Salam əziz və dəyərli internet və Facebook dostlarım. Bugün ulduzun ulduz qonağı bizim Gənc Tamaşaçılar Teatrının sönməz ulduzu, Respublikanın əməkdar artisti Rahib Əliyevdir. Beləliklə gəlin görək. Aa, Rahib müəllim buradadır. Salam Rahib müəllim, necəsiz? Gəlin. Sağ ol, sağ ol. Öpüşək. Deməli Rahib müəllim, görürsünüz də mənim kameram balacadır. Bura bərk danışmaq lazımdır. Necəsiz, nə var, nə yox? Laf əlayam, laf yaxşıyam. Rahib müəllim, neçə ildir artıq sənətdəsiniz? 50 ilə yaxındır, 48 ildir. 48 il. Yəni, zaman gələcək mən özüm bu sualın cavabını tapacam, amma prosto sadəcə mənə indi maraqlıdır. 50 il yəni tez gəldi, keçdi, yoxsa... Valla, heç xəbərim olmadı. İndi 70 yaşım var, heç inanmıram ki, 70 il hardan gəldi. Maşallah, amma 70 verməzsiniz də. Yəni, mən... təvəzzükarlıqdan uzaq olsun, yəni haradasa sizə 60-65 verirdim, 70 yox, yəni indi bildim, təəccübləndim. İstədiyimiz rolləri oynamışsınız yoxsa yox? Oynamışam. Oynamışsınız. Ne rol veriblər, öhdəsindən gəlmişəm, yaradmışam. İstədiyiniz rol olubmu içinizdə? Yox, indi hamısını oynamışam. Bax, əsl aktör belə olmalıdır, tamaşaçılar. Yəni, görsünüz heç nəyə acgözlü elədir, ay onu istəyərdim, bunu istəyərdim. Yəni, İstədiyini oynayın və bütün verilən rolların da öhdəsindən gəlmişsiniz. Mən uşaqlıqdan sizi tanıram. Yəni, elə aktorlar var ki, onları biz uşaqlıqdan tanırız. Sizi həmişə uşaqlıqdan tanıram. Siz həmişə Kosar və Keçəl gəlirdiniz. Sonra yadımdadır, uzun və qısa belə bir şeylər vardı sizdə. Eyməkşər, Gülməşəkər. Hə, Gülməşəkər. Rəhmətli mübarizlə oynayırdım o televiziyada. Bilirəm, amma bizdə, yəni məktəbimizə də qonaqlar gəlmişsiniz. Yəni, uşaqdan sizi tanıram, heç dəyişməmişsiniz. Ümumiyyətlə, dəyişməməyimizin səbəbi nədir? Valla, bilmirəm, nədir səbəbi. Dəyişməmişəm. Heç dəyişməmişəm. Yox, əksinə, bax, qırışlarınız da yoxdur. Yəni, bax, bu nədəndir, bunların nəsə qarşı bir şey eləmişsiniz, yoxsa hər şey təbii idi? Hər şey təbii idi. Rahib müəllim, bax, bugün artıq siz 70 yaşınızı qeyd edəcəksiniz. Nəvələriniz var, ailəniz gözəl var, evladlarınız tərbiyəli. Əsas nədir? Əsas sizi, mən bilirəm belə cavan saxlayan, sizin ailənizdir. Yəni, evladların tam yaxşı olması bu insana böyük stimuldur. 10 nəvəm var. 10 nəvəm. 5 evladım var. 10 nəvə, yəni necə, 5-i qız 5-i oğlandı, yoxsa qızlar daha çox? 6-sı oğlandı, 4-ü qız. Deməli, siz artıq... 6 dənə də iqid bu vətənə yetişdirirsiniz. Rahib müəllim, bax, arzularınız nədir? Arzularım, deyirəm ki, ailəm xoşbaxt olsun, dallarım xoşbaxt olsun. Bəs keçmişdə qalan hansı aktör üçün darıxırsınız? Darıxdığınız aktör varmı? Amma aktörlər, Seynəqa Sadıqov rəhmətliyik, Süleyman Ələskərovun oynamışam, Fərəngi Şərifovun oynamışam. Osman Azıbeyla, Tərəm Müqəllə olmuşam, çox aktorlar, Hüsan xanım, Rəhilə xanım, hamını oynamışam. Mən Məhfürə xanımdan oynamışam. Məhfürə xanımdan oynamışam. Olaq qoza vaxtını oynamışam, Məhməd Ağa Dadaşov. Oynan da oynamışam. Məhməd Ağa Dadaşov mən də görmüşam. Yəni, tez teatra gəlmişdim, o hələ burada. Məhməd Ağa Dadaşov. Yəni... Səhər Şəhli bizim qonşumuz idi. Siz əvvəl İçəri Şəhərdə yaşayın. Əvvəldə İçəri Şəhərdə. Rahib müəllim, filmlərdə də varsınız. Filmlərdə rolların balası. Bax, qəribədir, nə olsun, amma siz əsas odur ki, varsınız və qəribədir ki, siz Gənc Tamaşaçılar Teatrının üz anbloşkasınız. Yəni, Rahib müəllim deyəndə bilirik ki, Gənc Tamaşaçıları nəzərdə tuturlar. Yəni, hər aksiyona bu nəsib olmur, bu sizdə var. Gənc Tamaşaçılar Teatrı... Yəni, nə deyə bilərdiniz, onların kollektivindən? Kollektiv çox gözəldir, hamısı mənə hürmət edir, böyülükçidir. Hamısından da hamısına qarşı hürmətli olmuşam. Aramız heç nə olmuyor. Rahib mənim özü yeganə aktördür ki, bizim teatrda, yəni yaşlı aktörlərdən nəzərdə oturam, sizin pakleyini. Rahib müəllim, harada bir hadisə varsa mütləq oradasınız. Xeyirdən şərdən qalmıyor. Yox, heç sizi görmədi xeyirdən şərdən qalasınız. Təklik aktörlər var ki, ordular, həmişə bizi inəndilər. Onlardan da biri sizsiz, Almaz xanımdır. Yəni, xeyir və şər siz bilmirsiniz. O dəqiqə yanımızdasınız. Rahib müəllim, mən istərdim, mənim bir sizə verişim belə 7 dəqiqəlidir və ömürlük bu həmişəlik qalacaq internet səhvəsindir. Mən sizə uğurlar arzulayıram. Çox sağ olun, minnətdaram.
Mən əslində xoşbəxtəm ki, sizi kimi sənətkarla çiyin-çiyinə bu teatrda işləyirəm. Sağ ol. Mən xoşbəxtəm ki, siz məni tanıyırsınız, mən sizi tanıyıram. Yəni, bu böyük şərtindədir və mən fəxrlə hər yerdə rahat sizi harada görürəm, çox sevinirəm və fəxrlə hər yerdə deyirəm ki, mən Rahib Əliyevlə işləyirəm. Və arzum budur ki, sizə olan bu sevgi, bu hörmət, bu izzət heç vaxt itməsin. Nə qədər ki sizə sevgi, hörmət var, sizi cavan da saxlayacaq. Allah sizin evdəkilərə də xoşbəxtçilik etsin. Çox sağ olun. Mən sizə ancaq uğurlar, uğurlar və bundan sonra ancaq sizə Roza da arzulamıram daha. Yəni ancaq sizə belə sağlamlıq. Çox sağ olun. Sağ olun. Sağ olun. Çox razı. Sizin son arzunuz var, sözünüz var mı? Verilişimə nə demək istərdiniz? Verilişimiz uğurlu olsun. Uğurlu olsun verilişimiz. Çox sağ olun. Sağ olun əziz tamaşaçılar, bununla da bizim bugünkü verilişimiz sona çatır. Çünki verilişimin bugünkü qonağı əsr ulduz Azərbaycan Dövlət Gənc Tamaşaçılar Teatrının balacadan tutmuş böyüyə qədər tanıdığı ulduz, Respublika Məktəb Artisti Rahib Əliyevdir. Çox sağ olun, minnətdarım. Sağ olun. Sağ olun.